Bəli, mənim əziz izləyicilərimin, mən sizə yeni təzə hekayə çıxardıram. Bu təzə hekayə 2-dir. Təzə hekayə 2-dir. Böyrümdə mənim dostum olan Tural da oturubdur. Biz indi kimi təzə hekayənin ikincisini bıraxacaq. Tural, sən deyə bilərsən mənə təzə hekayə yaxşı çıxmışdı, gülməli almışdı, izləyicilərdən ötürü. Xeyr. Neden? Niye göre? Ona göre sen kim kurbanına hediyeler tersa buraya çok maraklı. Gördüğünüz gibi benim hemşerim olan Tural Süleymanov o kadar da payatkalı değil. Ona göre de ona payatkalı Tural bilirsiniz. Bence. Deniz boyunda sizden ben bir de Tural Süleymanov olacak. Elvin Hasanov. Bence. İndi ise videomuza çekeyim. Biri varmış biri yokmuş. Birine ay varmış. Ayı bizim meşeye giden de kabağına canavar çıkıyor. Və onun o dağlı Tural Süleymanov tanışır. Buyurun danışın. Buyurun danışın. Onun malı yaxşı. Atanın. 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 Ay canavara ne edir? Deyə bilərsən Tural. Yox, canavar. Ay canavara. Gelər. Mündüstə. Lafını bırakır. Bəli, gördüyünüz kimi Tural Süleymanov mamut babalcasını çaldıraq demək istəyir ki, ayınla canavar. Tamam, o məsələ. Tamam, bax, görürsün mənim. Bağlanır, bağlanır. Xəyəni, taş tutur. Taş tutur. Bəli, Tural Süleymanov təhlil tutdu, indi mən danışacağım sizə. Bəli, ay canavarı nəyi var eləyəndə sonra gedir. Gedir. Dala. Bastana. Bana gidiyor da. Bana gidiyor. Ben senin